Değerli dostlar, hörmətli AH qrupun izləyiciləri, salamlayıram hər birinizi. Super təmirli 2 mərtəbədən ibarət evimizi sizlərə təqdim edəcək. Qeyd etdiyim kimi dostlar, evimiz Balakən şəhərinin az petrol yanacaq doldurma məntəqəsindən təxmini olaraq 700 metr bir məsafədə yerləşir. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Deməli dostlar, ümumi sahəsi 14 sotdan ibarətdir. 14 sot torpaq sahəsinin 14-ü də həyət yanı torpaq sahəsidir. Yəni, istədiyiniz məqsədlər üçün əlavə yerləri vardır dostlar. Yəni, həyət yanı yerləri vardır. Gördüyünüz bu ərazidir. Bağı, bağçası meyvə ağacları ilə əhatə olunmuşdur. 4 bir tərəfi nəzər salsaq, kubikdən istifadə olunaraq hasar alınmışdır. Dəmir darvazası yerləşdirilmişdir. Gördüyünüz kimi dəyərli, bahalı dəmir darvazası yerləşdirilmişdir. Su hövzəsi vardır. Yəni, üstünlüklərini saymaqla bitməz dostlar. Keçid alaq daxili ilə sizləri tanışır. Deməli, yola düşən hissəsi də dostlar, belə deyim, asfaltlanmışdır. Yəni, asfalt örtüyü ilə asfaltlanmışdır. Keçək. Deməli, bura birinci mərtəbədir. Gördüyünüz kimi birinci mərtəbə istifolla təhcis olunmuşdur. Kombi sistemi ilə təhcis olunmuşdur dostlar və gördüyünüz kimi də hər bir tərəfi birinci mərtəbədə tafta apşifqadan apşifqa olunmuşdur. Yəni, açıq zal kimi buranı istifadə edə bilərsiniz. Döşəməsində nəzər salsaq, çox bahalı, dəyərli materiallardan istifadə olunmuşdur. Kermo qranitdən dostlar. Yəni, əlavə bu evdə əlavə heç bir təmirə ehtiyac yoxdur. Burada dostlar, kombinin saxlanılması üçün əlavə yerlər vardır, nəzər salaq. Sadəcə olaraq kombi aparatını alaraq, bura yerləşdirərək hər bir tərəfin istitmə sistemini apara bilərsiniz. Həyətində də özünə məxsus su hövzəsi var. Keçin alaq ikinci mərtəbəsini tanışırım sizləri. Pilləkənlər dostlar, girəcəkdə gördüyünüz kimi ikinci mərtəbə qalxmaq üçün gözəl, bahalı, şabalıq materiallarından istifadə olunaraq belə pilləkənləri yerləşdirilmişdir. Qapıları da dəyərli kökə materiallarından istifadə olunmuşdur. Çox, yəni, yüksək xərc qoyulmuşdur dostlar bu evə. Sərfəli qiymətə də sahibi tərəfindən təklif olunur. Tikinti sisteması dostlar, çüb daşdan, kubikdən istifadə olunmuşdur. Rigerlər və kəmərlərdən istifadə olunaraq inşası tamamlanmışdır. Deməli, ikinci mərtəbədə dostlar, keçid alırıq. Burada mətbəx üçün yeri vardır. Keçək, bura mətbəxdir. Gördüyünüz kimi bütün kanalizasiya sistemləri, su sistemləri, işıq sistemləri hər biri ayrı-ayrılıqda çəkilmişdir. Qapılarına da nəzər salsaq, dəyərli taxta materiallarından istifadə olunmuşdur. Bura hamam tuvaletdir dostlar. Gördüyünüz kimi bütün aksesuarlar bahalı materiallardan istifadə olunmuşdur. Və burada da unitaz, duş hər biri yerləşdirilmişdir. Yəni, əlavə sadəcə olaraq kombi sistemasını, aparatını alaraq, belə deyim, xoşbəxt yaşaya bilərsiniz. Burada bir yataq otağımız vardır. Bu yataq otağımız da tam olaraq yola panoraması vardır. Yolu da sizlərə qeyd etdim. Tam şəkildə asfalt yoldur, dostlar. İkinci bir yataq otağımız da sizlərə tanış edir. Bu, digər bir yataq otağımızdır, nəzər sala bilərsiniz. Yəni, zövqli şəkildə müştərimiz özü üçün inşa etdirdiyi bir evdir. Yəni, pul lazım olduğunda hal-hazırda satılmasına qərar verilmişdir. Üç yataq otağı, yəni ikinci mərtəbədə üç yataq otağı, bir qonaq otağı və əlavə olaraq sanuzel ayaqqabı mətbəx. Bura ikinci bir yataq otağımızdır. Yəni, qeyd etdiyim kimi, hər bir otağın da dostlar, özünə məxsus çüt qatdan istifadə olunaraq təhcis olunmuş avro pəncərələri vardır. Yaxınlaşaq. Deməli, burada da tam həyətinə, gözəl bir həyətinə. Gördüyünüz kimi, bağı bağçası ümumi sahəsi də böyük. 14 sotdan ibarət olan bir həyət vardır. Keçək qonaq otağıyla sizlərə tanış edin. Bura dostlar, gördüyünüz kimi qonaq otağımızdır. Qonaq otağımız da genişdir, işıqlıdır. Yəni, bura ikinci mərtəbədə yerləşən qonaq otağımızdır. Hər birini də qeyd etdiyim
özne mahsus pencere sistemi yerleştirilmiştir. Demek olsa kurçalıdır, bütün senetler vardır, qeydiyyat materyal kaydada yapılıqda, asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən gördüyünüz bu iki mərtəbəli, hər iki mərtəbəsi yaşayış üçün nəzərdə tutulmuş evi alaraq gün ərzində adınıza keçirə bilərsiniz. Demək qiymətini sizlərə təqdim edəcəm dostlar, 14 sol böyük ərazisi, 4 bir tərəfi kubiklə hasara alınmış ev, daxili super təmirli, yəni zövqlü şəkildə sizlərə təqdim etdim, təmirli ev, küt daşdan inşa olunmuş ev, sahibi tərəfindən 105 bin manata təklif olur. Bəli, bugünkü qiymətlərə nəzər salsaq, bizim bu evimiz super qiymətlə təklif olunur. Deməli dostlar, əgər sizdə də əmlakın alışı ilə bağlı, həm satışı ilə bağlı, hər hansı bir çətinlik yaranırsa, əmlakınızı sata bilmirsinizsə, bizlərə müraciət edə bilərsiniz. Hər bir rolikdə qeyd etdiyim kimi, biz sizin əmlakınızı təqdimatlı şəkildə çəkərək, həm Azərbaycanın daxili və Azərbaycanın xaricində göstərmə qabiliyyətinə malikdir. Deməli, evimiz haqqında bütün məlumatları sizlərə verdim. Aspektrol yanacaq doldurma məntəqəsində təxmin üzü Qazbinə istiqamətinə təxmini olaraq 600-700 metr məsafədə yerləşən 2 mərtəbəli ev 105 bin dəyərindən aşağı super təmirli ev. Minnətdaraq, sağ olun.